Bu saat sahibinin zövqünü və xarakterini özündə daşıyır. Frederique Constant High Life Chronograph məhz bu kateqoriyaya aiddir. ...41 millimetrlik paslanmayan polad korpusu, dünya xəritəsini və qitələrini xatırladan xüsusi giyoşa naxışlı siferblatı və zərif mavi dəri qayışı bu modeli ilk baxışdan digərlərindən fərqləndirir. Saatın ürəyində isə İsveçrə istehsalı olunan FC 391 avtomatik xronoqraf mexanizmi döyünür. 60 saatlıq güc rezervi mexanizmin yüksək saatçılıq ənənələrinin göstəricisidir. Safir şüşəsi cızıqlara qarşı yüksək davamlılıq təqdim edir. 100 metr suya davamlılıq isə onu gündəlik istifadə üçün ideal seçimə çevrilir. Şəffaf arxa qapaq sayəsində yüksək keyfiyyətli sənət nümunəsinin döyüntüsünü izləmək isə saat həvəskarları üçün xüsusi zövqdür. Asan dəyişilə bilən kəməri sayəsində kitə daxil olan silikon və dəri kəmərlə həm klassik, həm sport, həm gündəlik geyim tərzinizi tamamlaya bilərsiniz. High Life hər vəziyyətdə uyğunlaşaraq sahibinin tərzini tamamlayır. Üstəlik bu model dünyada cəmi 1888 ədəd istehsal olunub. Bu saat sahibini seçib, sən isə tərzini seç.